Sənəmi şeyli, mən ömrümdə bircə dəfə bir sənəm görmüşəm. Yaşım olanda, isti suda fələ işləyirdim. Fələ işləyirdim deyəndə indi elə deyək ki, bir böyük vəzifəm ola. Yəni, onda rusların sözü ilə desək, quru çıxış deyirdim. Cəmaat qıran daşı, kamdan onlar o daşı kəsənlər, kəsdikləri daşı maşınlara, lafetlərə yüklüyürdük. İstisuya gəlirdi, belə fəhlənin də biri mən idim. Günün birində yenə sizə məlum olduğu kimi daş yoldan yuxarı tərəfdə qırılır ki, altdan yuxarı daşımaq çətindir. Gözləri yomalıyır, daş gəlir, o plaşatkada, meydançada dayanır, oradan yüklənir daşıyıcıları, yəni maşına, traktora və ilətir. Belə günün birində nədəndirsə o briqadanın tərkibində o devirdə az yaşlı da mənidir, məni tez-tez suya göndərirdilər, çöp-çöp yığmağa göndərirdilər, yol elə bağlananda yolu təmizləməyə göndərirdilər ki, hə, sən get, bu işləri gör. Belə günlərin birində briqadır dedi ki, yol bağlanıb, get yolu təmizlə. Yendim, belə o maşın, köç gedən yoldan daşları götürərkən, belə gördüm ki, kənardan iki atlı qadın gəlir. Gəldi, mənim yanımdan atının biri keçdi, cavan bir gəlin idi. Arxadan vermə. Arxasınca bir, nə bilim, 14 deyim, 15 deyim da o vaxtı mən onun yaşını soruşmadım. Elə dərindən də bələd deyildim. Zaman o. Bir cavan qız da birdən soruşdu ki, ay əmi, bu yolun hansı istusuya gedir? O yol iki şəkildə idi. Biri maşın yoluydu, gedib pavarotdan dönüb istusuya hərrənirdi. Biri daş tökülən yerdən piyada yoluydu, kəsə yolundan. Yenirdi aşağıda, yenə o yola qarışırdı. Bu bayaq dediyim kimi, siz çox görmüşsünüz, mən az görmüşəm belə şeyləri. 20 yaşında bir oğlana əmi demək, ona xoş gəlməzdi, mənə da xoş gəlmədi. Altdan yuxarı belə baxdım bizim üzünə, dedim, ay xala, ikisi də istusiyaya gedir yolları. O tərəfdən keçmiş, yəni atın üstündə adlayan qadın birdən çağırdı, az dedi, sənəm atını sür. Deməli, bu qızın mənlə danışığı bu adamın xoşuna gəlmədi. Azərbaycanlı qadınına məxsus, belə başa düşdüm ki, deməli, o qadın bu qızın anasıdır. Heç qız da atın sürdü, getdi, bu qızın əmi deməsi, bana belə ağır gəldi, nə tər deyim? Hə, sal et, pişməyir. Burasını çəkmə, başına dönüm. Yox, o çəksin. Axı, çəkilib deyə bu, orada çəkildi. Yəni, bu... Söhbət getmədi. Söhbət düzdür getmədi. Getmədi, onu çıxardı. Orada o birisi çıxardı. Nə bilim, məsləhət sizin. Hə, o birisi çıxardı. Və bu gedəndən sonra beynimə nə tərsə gəldi ki, yəni bunu qələmə alım. O tərəfdən də məni yolu təmizləməyə göndərən bir qadır yoldaşlar çağırır ki, gəl, günorta fasiləsidir, çörək yeyilməlidir. Nəsə, mən də həmən o, indi deyəcəyim qoşmanı yazdım, 1957-ci ildə. Məni körpəlikdə, yox, əziz qardaş, adım çıxdı yadımdan, dəli dağda elə gördüm sənəmi, bir göz attım. Yaxşı dəydi nişana, dedi, yeri qocalmısan sən, əmi. Sual etdim, hardan belə gözəlsən, bəlkə yenif səmalardan gəlmisən. Göz tikib üzünə dedim, gözəlsən, gülüb dedi, dərdi qalıb sən, əmi. Dedim, ay mürvətsiz, umacağım var. Dedi, kəsə danış, sözünü qutar. Dedim, göz vurmuşam, özümə qaytar, dedi, ayıq, gəl allatma sən, əmi. Bu 57-ci ildə oldu. 1984-cü ildə təxminən 30 ilə yaxın bir vaxt keçəndən sonra bir gün sizin əksəriyyətiniz bələd olduğu o taxta düzdə
su suyun tahtasında alaçık qurmuşuq, uşaqlarımın məni bağışlan dayısı ilə qonşu düşmüşük. Kəlbəcərdən işdən getmişəm. Yaylaqda da indi mən eləmişəm, bilmirəm siz elə işlə məşğul olanınız olub-olmayıb. Bu yaylım deyilən, yəni hələ səhər açılmamış heyvanı çıxardır, sahibi otarır, hərriyir. Dedə üçün gəlsin bura. Buranda da qaytarır, gətirir sağına. Belə bir gecə mən də belə elədim, mal qoyunu qatdım bir-birinə bu uşaqlarımın dayısınınkində, öz heyvanımda. Çıxartdım safxoz yerinin ətrafında, səhər işıqlaşanda gördüm bu zibel tərəfdən, o yarpızlı yaylağı deyirlər, üç atlı gəlir. Nəsə, biri gəldi, bir canlı adamdı, bax içimizdə o canda adam yoxdur ki deyəm, elə, bax məsələn belə idi, bir canlı adamdı, göydə keller var, qara göy qarışıb bir-birinə, deməli orta yaşlı bir adamdı mən. Belə 50 yaşına yaxın yaşı var, bəlkə də biraz artıq olar. Amma inan Allah ki, başı yekə idi. Belə iri başı var normal. Gəldi, salam verdi, keçdi, dalacaq. 15-16 yaşında atın üstə bir oğlan uşağı. O sənəm haqqında danışanda sizə bir şey demədim. O qaraqaş, qaragöz bir qız idi. Dodağın üstündə, bax burada, burnun qabağında iri bir qara xal var idi. Bu üçüncü adam, bu qadın idi. Atdım bana çatanda, gördüm ki, həmən adamda başı zadağarıb, amma xal biraz geri çəkilib belə. Yəni, sökənməyib burada, bax belə biraz geri çəkilib. Gün o gün deyil, Allah o Allahdır, sözü çox böyük miyim? Dedim, ay bacı, qiyamətin günü mən sizin qardaşınız, siz də mənim bacım. Siz Allah sizdən bir şey soruşun, mənə düz deyin. Sizin adınız Sənəmdir, dedi, hə. Ondan da əvvəl bu aşıqalıq verdi, mənə dəfələrlə söhbət eləyib ki, Qaraxaçda toy olanda Sənəmi şeirini oxuyuram, bir gəlin oynayır. Belə bir də danışıq da olmuşdu, mən nə Sənəmi ondan sonra görməmişəm, nə bir şey eləməmişəm. Dedi, hə, adım Sənəmdir. Dedim, yadına gəlir 57-ci ildə mənə əmi dedin su suyun qabağında. Daş tökürdüm yolda. Birdən qayıtdı, dedi ki, boy, bu Qarabağ ləhcəsi ilə boy, dedi. Ay, utanmaz, mənə yenə şeir yazacaqsan. Qarabağ ləhcəsi. Opa, sopi, o səhəm. İndi o təzdən görüşdüyün neçəndir? 84 keçir bu qarada. 57, o da 84. Birdən qayıtı çağırdı. Ah, Heydar, atını bəri qayıtar. 27. Heydar atını döndərdi, ağzı geri gəldi. Dedi, Heydar, bax, mənə şeir yazan adam budur. Heydar əlini uzatdı, tanış olduq. Alaçıqları göstərdim, xayiş elədim ki, bax, o alaçıqlar bizimdir. Görürəm, tezdən çıxmışsınız evinizdən. Adlıyaq çay zad için, onu da gelin. Dedi ki, Puşkində qızımız Ərdədir. Bax, mənim yoldaşımdır bu sənəm. O, qızımızdan telegram almışıq. Oğlanı da, o, bu da oğlumdur, aparıram. Əgər Puşkinə gedəsə olsaq, atı qaytaracaq uşaq. Getməsək, hamımız bir yerdə qaydacaq. Heç bir hazırlıq görməm. Əgər Puşkinə getməsək, qaydanda qonan olacaq. Adadlar çıxdılar, getdilər, ondan sonra indi deyəcəyimi yazdım. Məni körpəlikdən ay zalım sənəm, ofsunlamış, göz könlümdə qalıbdı. Hələ deyirsən ki, nədən tanıdın, nə var idisa, düz könlümdə qalıbdı. Deyirsən ki, yenə mənə şeir yazır, indi hər nə yazsam o sənəm olmaz. O bax dəmi dedin, bu bax tutanmaz, inciyim, söz könlümdə qalıbdır. Nə qalıbdır, sana qurban olmalım, əgər gülsən, gülməlidir bu halım. Sənin saçın ağdı, mənim saqqalım, gizlədiyin köz könlümdə qalıbdır. Elə baxdın, elə bildim savaqdı o, yaman gəldi ömrümüzə bir vaxtı o. Nə sən sənəm, nə mən əyyub, nə vaxtı o.
Her ne kalıp, öz könlümde kalıptı. Ondan sonra senemi görmedim. Sağ ol.